Müəyyən miqdar sayları dəqiq miqdar bildirir və neçə, nə qədər sualına cavab olur. Neçə, nə qədər. Müəyyən miqdar sayları, məsələn, deyirəm ki, 7. 7. Sonra 10. Bunlar müəyyən miqdar saydır. Yəni dəqiq miqdar bildirir. Müəyyən miqdar sayları quruluşca sadə, məsələn 10, 5, 9, 6, 7 və mürəkkəb olur. Məsələn 19, 25, 32 və müəyyən miqdar sayları həm rəqəmlə yazıla bilir, həm hərflə yazıla bilir. Məsələn 7 rəqəmlə yazıldı və yaxud hərflə də yazılır. 7. Sonra müəyyən miqdar sayları ilə isimlər arasına numerativ sözlər işlənir.